İndi isə sözü təqdim etmək istəyirəm şairin yaxın dostu Saday Qazaqlıyaş. O da bizim şair dostlarımızdandır. Buyurun. Video. Əvvələ təbir istilasılarını salamlayıram. Hər biriniz xoş gəlmişsiniz. Bugünkü şair qardaşımızın bugünkü tədbirinə, Binəli Bayramın bugünkü tədbirinə hər biriniz xoş gəlmişsiniz. Allah can sağlığı versin sizlərə. Bu məclisdə, yəni səbəbkar Binəli Bayram haqqında çox söz demək olar. Yəni, həm dost kimi, həm qardaş kimi, həm bir yazar, qələm yoldaşı kimi Binəli Bayram dostlar içində həmişə seçilibdir. Allah canını sağ eləsin. Yəni, keçirilən hər bir vətənpərvər tədbirlərdə, yəni şəhid tədbirlərində, şair dostların kitab təqdimatlarında, həmişə ön zərgələrdə gedənlərdən olubdur. Allah Binəli Bayrama can sağlığı versin. Ömrü uzun olsun. Bugün də elə o çəkdiyi əziyyətlərin, zəhmətlərin məsələn bəhrəsidir ki, bugün dostlar Binəli Bayramı, yəni bugünkü günündə tək qoyub yığılıbdır onun başına, bugünkü xoş günündə xoş təəssüratlarını Binəli Bayramla paylaşmaq istəyirlər. Allah Binəli Bayrama can sağlığı versin. Bir daha bu yaxınlarda onun 60 illik yubileyində qeyd elədik. Kitab təqdimatından bir yerdə, Turan yolu kitabının təqdimatından bir yerdə. Bugün də onun yaradıcılıq gecəsinə gedilmişik. Allah bir daha Binəli Bayrama uzun ömür, can sağlığı, dostluqdan, qardaşlıqdan, yoldaşlıqdan əksik eləməsin. Bu yolda ona böyük yaradıcılıq uğurları və arzu edirəm ki, bugünkü kitabı da axarlı olsun, davamlı olsun, oxunaqlı olsun. İnşallah, var olun. Və Binəli Bayrama, yəni öz şəxsən özünə həsr elədiyim bir şeyliyi burada səsləndirmək istəyərdim. Qədim Türk elidir, Borçalı eli. Şirindir, şəkərdir, ləhcəsi, dili. Örnək olub daim işi əməli, yalan söyləməyib, yeməyib haram. Oradan qanadlanıb Binəli Bayram. Demirəm, namərdin nakəsi yoxdur. İgid ərənlərin gözləri toxdur. Namərdin köksünə sancılan oxdur. Qorxaqlıq bu eldə sayılar haram. Buradan göz açmışdır Binəli Bayram. Hər daşında neçə tarix izi var. Daim keçmişini arar, soraqlar. Buradan biraz qoyub ulu babalar. Hələ qaysaqlanır, bax köhnə yaram. Oradan qanadlanıb Binəli Bayram. Dağı daşı alınmaz bir qaladır. Dərd üstündən düşmənə dərd qaladır. Turan eşki sinəsində çağladı. Türk oğluyam, daim Türk ilə varam, söyləyir daima Binəli Bayram. Ozan aşıq dədələrdən dərs alıb, söz mülkündə dəsti xəttli iz salıb, Borçalıdan şair kimi uzalıb, dostuna dost olur, düşmənə yaman, qəlbi Türk sevdalı Binəli Bayram. Sözləri mirvari, dürdür, incidir. Dostlar isə başladır, birincidir. Görməmişəm, kimsə ondan incidir. Saday deyər, bu dostluqda mən varam. Dostluqda hikmətdir, Binəli Bayram.